Zaqatalada özünü təcrid və gigiyena qaydalarına riayətlə bağlı əhali arasında marifləndirmişlər aparılır. Bundan əlavə rayon ərazisində dezinfeksiya işləri də davam etdirilir. Park və küçələr xüsusi ayrılmış avtomobillər vasitəsilə dezinfeksiya edici məhlullarla yuyulur. Əhalinin daha çox gediş-gəlişi olan Zaqatala mərkəzi bazarı da bağlanıb və xüsusi dezinfeksiya edici məhlulla dezinfeksiya olunub. Bütün işlər rayon rəhbərliyi, gigiyena və epidemiologiya mərkəzinin nəzarət altında həyata keçirilir. Bütün ərazilərdə dezinfeksiya işləri həyata keçirilmişdir. Məktəblər, küçələr, yollar, parklar və bir çox yaşayış obyektləri dezinfeksiya olunmuşdur. Yapın bir grup gənc üzvü evdə tək yaşayan yaşlılara baş çəkib, onlara qoruyucu vasitələr paylayıb, ehtiyacları ilə maraqlanıblar. Rayon polis şöbəsinin əməkdaşları isə sürücü və piyadalarla marifləndirici söhbət aparıb, əhalini özünü təcrid qaydalarına riayət etməyə çağırıb. Eyni zamanda sürücülərə maska, əlcəh və dezinfeksiya vasitələri paylanılıb. Spirit, bir dənə əlcəh. Çox sağ olun. Bütün dünya koronavirusla mübarizə aparır. Həmçinin bugün Zaqatala rayon polis şöbəsində bu mübarizədə sürücülərə tövsiyəsi və xahişi olan ibarət olar ki, əgər vacib işləri yoxsa, onların evdə qalması tövsiyə olunur. İnsanların sağlamlığının qorunması məqsədi ilə aparılan işlər mütəmadi olaraq həyata keçiriləcək.